Yaşayış masivlerinin genişlenen hisselerinin gazlaştırılmasıyla bağlı Azergaz Tesisat Birliği susi planı hazırlayıp hemen plana uygun olarak Sabirabad rayonunda 4 ünvanda şehir arasında 3, Kalangan kendi arasında 1 ünvanda 7 menzilde, ümumilikte 54 menzilde bugün gazın verilişi temin edilmiştir. Sabirabad rayonu üzere de cari təmirlə bağlı xüsusi proqram mövcuddur. Eyni zamanda növbəti payız-qış mövsümünə hazırlıqla bağlı tədbirlər planı mövcuddur. Həmin tədbirlər planı əsasında Sabirabad rayonu ərazisində bu il 7000 paqonlu metr qaz xətlərinin cari təmiri nəzərdə tutulur və bütün bu görülən işlərin nəticəsində rayon üzrə təbii qazın istehsalçılara verilməsi dayanıqlı, fasiləsiz rejimdə təmin ediləcəkdir. 20 ildir bu binada qaz yoxdur. Çox əziyyət çəkirdik elektriklə. Yalnız heç qızmırdı da evlərimiz belə. İndi qazla təmin olunduq.